الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. فإن خير الكلام كلام الله وخير الهدى هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. أما بعد، محترم مسلمانlar, bilirsiniz, müminin bu hayatta imtihan olması labüttür. Sahabelerden biri Peygamber sallallahu aleyhi ve sellemin yanına gelir ve deyir: Ya Resulullah, ben seni hamıdan çok seviyorum. Onda Peygamber sallallahu aleyhi ve sellem ona böyle buyurur: Öyleyse başına gelecek çetinliklere hazır ol. Öyleyse başına gelecek çetinliklere hazır ol. Kardeşler, size Allah yolunda eziyetlere məruz kalmış büyük şahsiyetlerden, meşhur sahabelerden biri haqda Xabbab ibn el-Arat radiyallahu anhu barada kısa şekilde haber verecek. Xabbab ibn el-Arat hele uşaq iken düşmanlar onu esir götürür ve köle edip Xuzayli Ummu Enmar adlı bir kadına satırlar. Nihayet Muhammed sallallahu aleyhi ve selleme peygamberlik verildiği zaman Xabbab radiyallahu anh İslam'ı kabul edir. Müslüman olur. Ummu Enmar bundan haber tuttukta emredir. Xabbab'ın el kolunu dandallayıp sehraya getirirler. Kaynar kumun üstüne uzadır, ona özünden gedene de işkenceler verirler. Tepiriyler, yumruklayırlar, demiri odda kızdırıp onun bedenine dağ basırlar. Lakin Xabbab radiyallahu anh dininden dönmür ki dönmür. Bu işkenceler aylarla devam edir. Aylarla. Onun bedeninde salamat yer kalmır. Vücudunun demek olar ki her yerine dağ basırlar. Nihayet bir gün Peygamber sallallahu aleyhi ve sellem libasına duyunur Kabe'nin kölgesinde dinceldiği zaman Xabbab radiyallahu anh onun yanına gelip deyir: Ya Resulullah, bizim için Allah'tan kömek dilemeyeceksen mi? Bizim için Allah'a dua etmeyeceksen mi? Peygamber sallallahu aleyhi ve sellem buyurur: Sizden evvel əqidəsində möhkəm olan elə kişiler var idi ki, kafirler onları tutup torpağa bastırar, sonra da mişarla onları iki hissəyə bölərdilər. Veya demir qaraqlarla onların başlarını sümüyə dək darayardılar. Lakin bu işkenceler onları dinlerinden döndürebilmezdi. Vallahi, Allah bu dini tamamlayacak. Vallahi, Allah bu dini tamamlayacak. Hatta iş öyle gelip satacak ki, atlı Sena'dan Hedramaut'a sefer edecek ve yolda Allah'tan başka hiç kesten ve hiç neden korkmayacak. Siz ise telesirsiniz. Dikkat edin, Peygamber sallallahu aleyhi ve sellem evvelce Xabbab'a daha çok əzab əziyyətine məruz kalmış insanları yada salır. Ve öz gününe şükretmeyi, yani səbirli olmağı ona tövsiyə edir. Sonra ona Allah'ın bu dini tamamlayacağını haber verir. Hele Mekke dövründe bunu deyir. Mekke dövründe. Ve nihayet hicretin 10. ilinde Uca Allah Subhanahu ve Teala bu ayetleri nazil edir.
اليوم يئس الذين كفروا من دينكم فلا تخشوهم واخشوني اليوم اكملت لكم دينكم واتممت عليكم نعمتي ورضيت لكم الاسلام دينا. Bugün kafirler sizin dininizden, yani sizi dinden döndürmekten ellerini üzdüler. Kıyamete kadar hiç ne edebilmeyecekler. Onlardan korkmayın. Benden korkun. Bugün dininizi sizin için kamil ettim. Size olan nimetimi tamamladım. Ve bir din olarak sizin için İslam'ı beğenip seçtim. O günden bugüne de kafirler bu dine ne seyredebilirler mi ki? Bugünden kıyamete de işte ne seyredebilsinler? Vallahi ki Allah subhanahu aleyhi öz nurunu tamamlayacak, her tarafa yayacak. Hiç 10 yıl kesmir ki artık Müslümanlar hemnemanlık içinde olurlar. Arap Yarımadası'nda Müslümanlar istedikleri gibi tevhidi yaşayabilirler. Sahabeler bu tevhidi bütün dünyaya yayıyorlar. Ömer ibn-i Hattab radiyallahu anh'ın hilafeti dövründe bir gün Ömer bir meclisteyken Habbab ibn-i Arat'ı yanına çağırır. Öz yanında otuzdurur. Ve deyir, benim yanında oturmağa bir sen, bir de Bilal layıktır. Siz Allah yolunda çok eziyetler çekmişsiniz. Onda Habbab deyir, düzdür ey müminlerin emri. Lakin sen bilirsen ki, o vaxt Bilal'ı müdafi eden, onu köleliğinden azad eden tapıldı. Məni isə zalimlerin elinden almağa heç kəsin gücü çatmadı. Ömer ondan başına gelenleri danışmağı xahiş edir. Lakin Xabbab azı günlerini yada salmaq istəmir. Ömer təkid ilə Xabbabdan keçmişini, başına gelenlere danışmağı xahiş etdikdə Xabbab radiyallahu anh'u sadəcə köynəyini qaldırır, bədənində olan yanıqları ona göstərir. Ömer radiyallahu anh'u buna baxa bilmir. Üzünü əliyle tutur və başlayır ağlamağa. Kardeşler, Uca Allah'ın bu ayəsini qulağınızda sırğa edin. Əm həsibtum أن تدخلوا الجنة ولما يأتكم مثل الذين خلوا من قبلكم مسّتهم البأساء والضراء وزلزلوا حتى يقول الرسول والذين آمنوا معه متى نصر الله ألا إن نصر الله قريب. Yoxsa siz elə güman edirsiniz ki sizden evvelkilerin başlarına gelenler sizin başınıza gelmeden cennete dahil olacaksınız. Onlara elə kasıblıqlar, elə xəstəliklər üz vermişdi, elə sarsılmışdılar ki, hətta Peyğəmbər və onun yanında olan müminlər Allahın köməyi nə vaxt gələcək dedilər. Ayənin axırında Allah vəd verir. Həqiqətən Allahın köməyi yaxındır. Yaxın olduğunu da yaxın zamanda onlara göstərir, sübut edir. Nəhayət ayələr nazil olur. İzə cəə nəsrullahi vəl-fəd və rəytən nəsə yədxulunə fi dinilləhi əfvəcə. فَسَبِّحْ بِحَمْدِ رَبِّكَ وَاسْتَغْفِرْهُ اِنَّهُ كَانَ تَوَّابًا. Zəfər geldiği zaman, artık hicrətin 10. ilində müsəlmanlara zəfər geldi. İnsanlar dəstə dəst Allah'ın dininə gelmeye başlayır. Budur Allah'ın köməyi. Həqiqətən Allah'ın köməyi yaxındır. Lakin, biləsiniz kardeşler, bu kömək ancaq o kimsələrə yaxındır ki, onlar Allah'ın tövhidini yaşayır və cəmaata, insanlara təbliğ edir. Allah əbəs yerə Quran-ı Kerimdə demir ki, İn tənsurullaha yansur. Əgər siz Allah'ın dininin yayılmasına köməkli etsəniz, Allah da sizə köməkli edir. Demək, köməkli göstərməsəniz, Allah da sizə köməkli etməyir. Və yenə Allah'a hamı zanadından dua edir. Qalları deyirəm, Allahümme ya mukallibəl qulub, ثبت قلوبنا على دينك اللهم يا مصرف القلوب صرف قلوبنا على طاعتك اللهم أرنا الحق حقا وارزقنا اتباعه وأرنا الباطل باطلا وارزقنا اجتنابه. عباد الله إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي
يَعِذُكُمْ لَعَلَّكُمْ تَذَكَّرُونَ وَلَذِكْرُ اللّٰهِ اَكْبَرُ وَاللّٰهُ يَعْلَمُ مَا تَصْنَعُونَ